Salam ay qardaşlar, yenə bir video ilə sizi bölüşürəm. Deməli bəzi sosial şəbəkələrdə TikTok və yaxud da ki WhatsApp-larda belə bir qaynaşmalar var. Şəhər 80 manat e, gücləcə qalxıb, olub, 150 manat. Xeyr, bu yalan xəbərdir. Qız təzə nöz səhifəsindən mən girib baxdım. Həmin vaxtda 31 martda görə paylaşdım. İndi şəkil qoymuşam. İndi siz ona baxırsınız. Bu rəsmi rəsmiləşmiş bilmir xəbərdir. Sadəcə onlar bəziləri 1 aprel zarafat elib. Yəni bunu hara da görsəniz, bilməyənlərə deyincə, yəni doğru xəbərdir. Kanalı abunə olub like atma, yatmayın, çaxtama, yeni gördün. İkisinin xəbəri daha yaxşıdır və onu deyim ki, ə, maaş 80 manatın qalxması ehtimalı var. Nə vaxtı? Qeyri-rəsmi məlumatlara görə, yəni rəsmi deyil, qeyri-rəsmi məlumatlara görə ə, mayın 9-u qədəbə gündə surullara, ola bilsin ki, 120-130 manat qalsın qoşuldular. Kanalıma like atmayı, yataça çatmayib yeni partlaş videolar yaradacaq. Hələ ki eşitdim bir xəbər var, onların böyük bir maraqı var, rəsmi oldu, bölüşəcəm. Mənə görəmirəm ki, hər biriniz bu xəbəri eşitəndə çox sevinəcəksiniz.